I gave you soul, I gave you sweet, just like a lion you came for sheep. Oh no, not trying to hustle me. It took my love, mistook it for weakness, a guarantee. I won't repeat this, no, not trying to hustle me. Sen ne geçensen. Çok geçensen, çok geçen de ifa eledin. Terzin oturmuştu burada ama basmadı. Yo, nedense ben o enerjini hissedemedim. Bülent Hanım. Bu cür maraqlı bir ifaya, bu cür maraqlı bir xanıma necə dönməmək olardı? İndi qoy açıqlamanı versinlər görək nəyə görə. Adın nədir sənin gözəlim? Nigar Tağıyeva. Nigar. Nigar. Sən musiqinə məşğulsan da, hə? Bəli, indi sadəcə musiqi ilə məşğulam, bəli. Harda oxuyursan? Alətdə ifa eləyirsiniz yoxsa? Yox, mənim anam musiqiçidir. Aha. Siz də musiqiçisiniz? Bəli. Aha. Hansı sahə üzrə? Piano. Piano. Mən özüm Azərbaycan Dilləri Universitetini bitirmişəm bu il. Aha. Və vokalla məşğul oluram. Filoloq sən yəni? Ha, yox. Dillər üstü. Musiqiyə sevgi genlə keçir. Çox gözəl də səhnə görünüşüm var. Çok güzel de enerjin var senin. Hemen. Çok teşekkür ederim. Çok mürekkep bir eser okudun sen. Necə fikirsən bu? Mən razıyam. Əsər çətin idi, asan deyildi. Misal üçün, Elrdan fərqli olaraq mənə enerjini ötürdün. Amma sonuna qədər axtardığım səs deyildin. Və hesab edirəm ki, bu sənin istidadının qətiyyən əski cəhəti deyil. Ola bilsin, mənim diqqətimdə müəyyən bir problem var. Əsas olan odur ki, sən səhnəyə yaraşırsan. Görüşmək gəl, gəl, şansınız heç var, yaxınlaşın. Burada, heç olmasa burada. Çok şadam sən tanımağıma. Sənə uğurlar, uğurlar. Sən onun üçün qatılmayaq, uğurlar sizə çox gözəl zövqün var, çox gözəl mahnı seçmişsin. Sənə gözəl de xanımdır. Teşəkkürlər. Çox sağ olun, teşəkkürlər.